Zaman-zaman mən cəza çəkmə müəssisələrindən danışıram, istintaq təzyiqxanalarından danışıram, orada olan problemlərdən danışıram. Ən çox problem cəza çəkmə müəssisələrində tibbi sansas bölmələrindəndir. Orada həkim çatışmamazlığı var, həkim biganəliyi var, dərman problemi var. İndi Allah qoymasa Ədliyyə Nazirliyinin Baş Tibb İdarəsinin rəisi təyin olunub Cəmil Kamilli. Cəmil Kamilli demək olar ki, Ədliyyə Nazirliyinin penitensiar xidmətinin tibbi bölməsinə bir bəla gəlib. Mən orada olmuşam, görmüşəm onun fəaliyyətini. Ondan ayrıca danışacağam bu mübarəkdən. Amma mən deməli Ədliyyə Nazirliyinin penitensiar xidmətin mətbuat xidməti ilə bir neçə dəfə əlaqə saxladım. Ki, ay qardaş, Tubzonda bir Şaiq adlı bir bəla var. Şaiq həkim var. Hansı məhkumla münasibətləri gərgin olursa, dərhal onu qaytarır gəldiyi cəza çəkmə müəssisəsinə. İndi orada 2 ildən artıq bir sümük vərəmi müalicə olunurdu. Vəziyyəti çox ağır. Mənə də yaxın adamdır. Söhbət bundan getmir. Adam sümük vərəmidir. Adamın beli az qalır, qırıla, əziz dostlar. Onu götürüb göndərib 15 saylı cəza çəkmə müəssisəsinə. Deməli, mən onunla bağlı mətbuat xidməti ilə danışmışam. Tanrıverdi müəllim bunu cənab general məruzə ilə 10 dəfə zəng eləmişəm. Tanrıverdi İsmayılovdan xəbər yoxdur. Nəhayətdə getmişəm Ədliyyə Nazirliyinin penitensiar xidmətində qəbula. Şəxsən Mirsalih Seyidovla görüşdüm. Məsələni ona çatdırdım. Adam da indi Allah var, çox yüksək səviyyədə qəbul keçirdir Mirsalih Seyidov. Götürdüm mənim yanımda həmən məhkumun kağızın üzərini yazdırdı, tapşırdı. İndi Allah qoymasa orada bir Anar var, Anar Məmmədov. Ondan ayrıca danışacağam. Anar Məmmədov bəlasından dostlar ayrıca danışacağam yaxın günlərdə. O Anar Məmmədov nə işlərlə məşğuldur orada. Gələn vətəndaşlara necə münasibət göstərir. Mən onları görmüşəm orada. Deməli Mirsalih Seyidovun bir köməkçisi var. Cavan oğlandır. Hə, sənin gələcəyin var. Ay Rauf bəy, sən generalın yanında kağız yazıb verirsən, nömrə yazıb verirsən. Sən telefona cavab vermirsən. Ayıp deyilmi? Sən məndən yox, ən azından o generaldan utan, Mirsalih Seyidovdan utan. Ayıbdır. 4 gündür. Mən bir orada xahiş eləmişəm. Xəstənin vəziyyəti yaxşı deyil. Orada 200 nəfərlik, 300 nəfərlik yerdə sümük vərəmi ölümlə, canı ilə mübarizə aparır. Bu gün də xəbər yoxdur. Barata zəng eləyirəm, xəbər yoxdur. Anar Məmmədovdan xəbər yoxdur. Raufa zəng eləyirəm, telefona cavab vermir. Mirsalih Seyidovun nömrəsi məndə yox. Qardaş, neyniyək, nətər eləyək? Adamın da valideynləri narahatdır. Mən buradan Mirsalih Seyidova müraciət eləyirəm. O köməkçi olmaz olsun. Elə köməkçi mi olar? Ay cənab general, belə şey olmaz. Xahiş edirəm, məsələni götürün nəzarətə. Nə qədər o sümük vərəmi ölməyib, onu qaytarın getsin, müalicə müəssisəsində müalicəsini alsın. Biabırçılıqdır. Adamın durumu yaxşı deyil, hörmətli adəti qurumlar. Belə, əziz dostlar, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Sağ olun, sağlıqla qalın.